Salam, qanunsuz gündə xəbərlərini izləyirsiniz. İlk öncə günün əsas xəbərlərini diqqətinizə çatdıraq. Hansı deputatın həkim qızı xəstənin qarnında iynə qoyub? Elmar Vəliyevin rüşvət yığan kadrları işdən çıxarıldı. İlham Əliyev və Putin hansı məsələlər müzakirə ediblər? Qarabağ qayıdır. Gəncəyə yeni təyin olunan icra başçısı Elmar Vəliyevin rüşvət yığan məmurlarına qarşı müharibə elan edib. Belə ki, bugün bir neçə məmur işindən uzaqlaşdırılıb. Gəncədə torpaq alverçisi kimi tanınan Məharət Mustafayevin fəaliyyətinin araşdırılması üçün komissiya yaradıldı. Gəncə şəhər icra hakimiyyətinin yeni başçısı Niyazi Bayramov icra hakimiyyətində ciddi islahatlar və araşdırmalara başlayıb. Bu barədə daxil olan məlumatda bildirilir ki, yeni başçı vətəndaşların ən çox şikayətçi olduğu sahələrə məsul olan qurum və onların rəhbərlərinin fəaliyyət və əməlləri ilə bağlı ilkin incələmələrdən sonra müvafiq addımlar atmağa başlayıb. İlkin olaraq illərdir yerli əhaliyə qanıt duran Gəncə Şəhər Memarlıq və Şəhərsalma İdarəsinin rəisi, sabiq başçı Elmar Vəliyevin sağ əli kimi tanınan Məharət Mustafayev işdən azad edilib. Başçı Niyazi Bayramov Gəncə Şəhər Memarlıq və Şəhərsalma İdarəsinin rəisinin fəaliyyətinin araşdırılması üçün komissiya yaradılması barədə qərar verib. Bundan başqa, daha çox şikayət edilən Gəncə Şəhər Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin və onun rəhbərinin də fəaliyyətinin araşdırılmasını komissiyaya tapşırıb. Məharət Mustafayev Elmar Vəliyevin torpaq dəllalı olub. O, uzun illər ərzində Gəncədə qanunsuz torpaq satışını həyata keçirib, iş adamlarından sənəd bəhanələri ilə xərac toplayıb, bir mülkü müxtəlif saxta sənədlərlə bir neçə şəxsə satıb. O, Gəncədə yüzlərlə vətəndaşa aid mülkə torpaq sahəsinə faktiki olaraq saxta sənədlər verib. Gəncədə böyük qanunsuzluqlara yol vermiş keçmiş Vəliyevçilər ətrafında aparılan yoxlamalar həbsə nəticələnə bilər. Nəzərə çatdıraq ki, Məharət Mustafayevin adı mediada çoxdan məşhurdur. O, qanunsuzluqlara yol verməsi, vətəndaşları incitməsi haqda indiyədək onlarla vətəndaşın müraciətləri də mediada dərc olunub. Qalmaqalı şikayətlərdən biri də Gülnar Günəşliyə məxsusdur. Gəncə Memarlıq və Şəhərsalma İdarəsində sektor müdiri olmuş bu xanım, Məharət Mustafayevin ona əxlaqsız təklif etdiyini, bununla razılaşmadığı üçün işdən çıxarıldığını, intihara cəhd etdiyini bildirmişdi. Həmin vaxt Gülnar Günəşli Məharət Mustafayevin çoxsaylı qanunsuzluqlarından da bəhs etmişdi. Onun şikayəti əsasında cinayət işi başlanıldığı, Məharət Mustafayevin ifadəsinin alındığı da bəlli olmuşdu, amma sonradan Məharət Mustafayev Elmar Vəliyevin dəstəyini alaraq sudan quru çıxmışdı. Hətta Gülnar Günəşliyə də təksib bəyanatı yazmağa müvəffəq olmuşdu. Kanalımıza şikayət daxil olub. Şikayətçinin sözlərinə görə deputat qızı olan həkim Günay Xəlilova əməliyyat zamanı onun yoldaşının qarın nahiyəsində iynə qoyub. Bəs həmin həkim hansı deputatın qızıdır? Xəbərimizi izləyək. Problemim həyat yoldaşımın 2016-cı il iyun ayının 10-unda Sarıvad rayonu doğum evində qeysəri əməliyyat etdirmişəm. Əməliyyatdan bir qızımız olub. Əməliyyatdan 5-6 ay sonra həyat yoldaşımın səhhətində ciddi problemlər oldu. Ondan sonra mən onu Bakı şəhərində müayinələrdən keçirdim. Diaqnoz qoydular ki, qarında bağırsaq ətrafında səpkilər var. Mən də onunla bağlı 2018-ci ilin yanvar ayına kimi onu müalicə etdirməyə başladım. Müalicələrində heç bir təsiri yox idi. 2018-ci ilin yanvar ayında bəlli oldu ki, 2016-cı ilin iyun ayında həyat yoldaşımı qeysəriyyə əməliyyat edən Xəlilova Günay Mirzəcan qızı əməliyyat iynəsini sındıraraq həyat yoldaşımın qarında qoyub. Bu səpkilərə, bu yaralara səbəb elə bu əməliyyat iynəsidir. Siz şikayətinizdə bildirmişdiniz ki, həmin bu həkim deputat qızıdır. Bəli. Hansı deputatın? Sumqayıt şəhəri deputatının Mirzəcan Xəlilovun qızıdır. İndi tam olaraq şikayətiniz nədir? Mübarətdə kimə müraciət etmək istəyirsiniz? Mənim müraciətim ondan önce mənim işimə baxmadılar. Sabrağı Duran Prokurorluğunda iş bağlandı. İşə xitam verdilər ki, iğnənin orada heç bir fəsadı olmayıb. Yəni, iğnə orada qalmağı elə adi bir şeydir. Qalıb-qalıb heç bir problemim yoxdur. Yəni, işi bağladılar. Mən dəyən ziyanı, mən bu yolda evimi də satmışam Sabrağı Duran rayonunda. Mənə dəyən ziyanı, maddi ziyanı mənə yəni, köməklik eləməsində şikayətimi də bildirmişdim. Vəzifəli şəxslər, lazım orqanlar, yəni bu işə, qanunu bu işə ədalətli baxılmadı mənim işimə. Niyə bağlanmalıdır? Yəni həkimin orada bu iynəni qoymaq adi bir haldır mı? Adi bir haldırsa mən hər şeydən üzüm, oturum yerimdə. Yəni ki, bu heç kim mənə köməli eləməyəcək. Bu iynə orada mənim həyat yoldaşıma həyatı təhlükə yaradı. Gənc blogger Mehman Hüseynovdan xəbər var. Blogerin mühacirətdə yaşayan qardaşı Emin Hüseynov Mehmana qarşı təzyiqlərin olduğunu açıqlayıb.
Qaradağ rayon məhkəməsi avqustun 24-də bloger Mehman Hüseynovun vaxtından əvvəl şərti azadlığa buraxılması haqqında müraciətini təmin etməyib. Mehman Hüseynov ona verilmiş 2 il azadlıqdan məhrum etmə cəzasının 1 il 5 ayından çoxunu çəkib. Amerika Birləşmiş Ştatlarında səfərdə olan reportyorların azadlığı və təhlükəsizliyin institutunun rəhbəri müsahibəsində Mehman Hüseynovun işi ilə bağlı son durumdan danışıb. Reportyorların azadlığı və təhlükəsizliyin institutunun rəhbəri Mehman Hüseynovun anası Firəngiz Hüseynovanın vəfatı ilə əlaqədar evə buraxılması və hadisə ilə əlaqədar qurumun və blogerin verdiyi bəyanata toxunub. Emin Hüseynov deyib ki, həm reportyorların azadlığı və təhlükəsizliyin üstü, həm də blogerin özünün verdiyi bəyanatda analarının ölümünə görə hökumətin məsuliyyətdaşlığı bildirilir. O, prokurorluq tərəfindən cinayət işinin açıldığını, lakin indiyə qədər ekspertizanın nəticələri ilə bağlı ailə üzvlərinə cavab verilmədiyini deyib. Bu, onu düşünməyə əsas verir ki, anamın işində ciddi müdaxilə olub və biz birbaşa, bilərəkdən həkimlərin əli ilə bu cür şəraitin yaradılması və nəticədə anamın dünyadan vaxtsız getməsini məhz hakimiyyətin bilərəkdən atılmış addımı hesab edirik. Mehman Hüseynovun vaxtından əvvəl şərti azadlığa buraxılması ilə bağlı ərizəsi məhkəməyə avqustun 10-da təqdim edilib. Avqustun 24-də məhkəmə onun müraciətini təmin etməyib. Emin Hüseynov məhkəmənin verdiyi rəyə toxunub. Prokuror belə bir söz deyib ki, sən burada hələ ağıllanmamsan, 17 aydır buradasan, amma hələ ki ağıllanmadın. Sən hələ nəticə çıxarmalısan burdan. Mehman orada bir daha təkrarladı prokurora. Hakimə də ki, anamın ölümünə görə günahkar məhz bu iqtidardır. Anamın yasında yox, anamın sağlığında ona qayğı göstərməsi üçün mən buraxılmalıydım. Emin Hüseynov blogerə qarşı həbsdə təzyiqlərin artdığını bildirib. Mehman heç vaxt mənimlə, yaxud ailə üzvlərimizlə həbsxanada olan durumla bağlı giləylənmirdi. Nə çətinliklər olsa da deyir. Hər şey normaldır. Yeməyimi, içməyimi lazım olanda gətirirsiniz həftədə bir dəfə. Bu dəfə artıq məsələ o həddə çatıb ki, mənim atam gedib ora. 5 saat onu gözlədiblər, sanki ələ salıblar. Emin Hüseynov pozuntularla bağlı ambusman aparatını məlumatlandırdığını bildirib. Mən ambusman aparatını məlumatlandırdım ki, mütləq ora bir komissiya göndərsinlər ki, mehmana, digər siyasi məhbuslara və ümumilik İktidar məhbuslara yeni həbsxana rəhbərliyi tərəfindən göstərilən qanunsuzluqlara son qoyulsun. Eyni zamanda Qırmızı Xaç Komitəsinə də müraciət etmişəm və beynəlxalq tərəfdaşlarımıza da Avropa Şurasının məruzəçilərinə də məlumat vermişik ki, gedin məlumat alın. Bu nəyə görə baş verir deyə Emin Hüseynov bildirib. Qanunç olaraq izləyicilərimizə ölkədə baş verən hadisələri vaxtında və operativ şəkildə çatdırırıq. Siz də ölkədə baş verən hadisələrdən vaxtında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı, abunə olduqdan sonra bildiriş butonunu açmağı unutmayın. Azərbaycanın dövlət borcu 10 milyard dolları ötüb. İqtisadçı ekspert Quba Dibadoğlunun təhlilinə görə ölkədə hər vətəndaşın üzərinə düşən 81 min dollar borc var. Hesablama Palatasının materiallarına əsasən 2018-ci il iyunun 30-una dək Azərbaycanın dövlət borcu təxminən 10,1 milyard dollar səviyyəsində qiymətləndirilir. Palatanın məlumatına görə, Azərbaycanın xarici borcu iyun ayının sonunda 9,5 milyard dollar və ya ümumi daxili məhsulun 21,6%-ni təşkil edir və bu ilin yanvar-iyun aylarında 1,1% artıb. İqtisadçı ekspert Natiq Cəfərli isə düşünür ki, ölkədə artan xarici borcun çoxalması son illərdə imzalanan TANAP-TAP kimi layihələrdən sonra artmağa başlayıb. Azərbaycanın sürətlə borclanması əsasən son 3 ildə baş verdi. Ona qədər, yəni son 3 ilə qədər, təqribən 2014-15-ci ilə qədər xarici borc kifayət qədər idarə olunan bir səviyyədə idi. Ümumdaxili məhsulun cəmi 8%-ni təşkil edirdi ki, dünyada ən yaxşı nəticələrdən biri sayılırdı. Amma Azərbaycan üzərinə böyük öhdəliklər götürdü son illər. Əsasən də Cənub Qaz Dəhlizi layihəsi çərçivəsində, TANAP və TAP layihələri çərçivəsində Şahdəniz 2 yatağının işlənməsi ilə əlaqədar böyük öhdəliklər götürdü və böyük miqdarda investisiyaların cəlb olunmasına məcbur oldu və bu investisiyaların bir qismi də xarici maliyyə institutlarından borc kimi, kredit kimi cəlb olunmağa başlandı. Başqa yol yox idi, çünki neft fondunun özünün ehtiyacları kifayət qədər azalar və zəifləyə bilərdi, əgər kreditə gedilməsə.
Və buna görə də çox sürətlə borclanma oldu. İndi rəsmi rəqəmlərə görə ümumdaxili məhsulun az qala 20-22%-nə yaxınlaşdı Azərbaycanın xarici borcu. Amma bu sırf dövlətin götürdüyü kreditlərdir. Bundan başqa dövlət zəmanəti ilə dövlət şirkətlərinin götürdüyü kreditlər də var. Həm SOKAR olsun, AzərSU, AzərIşıq, AzərEnerji, Azal, Xəzər Gəmiçiliyi və bu tipli dövlət şirkətləri var ki, dövlət zəmanəti ilə onlar da küllü miqdarda borc götürürlər. O borcun səviyyəsi elə dövlətin götürdüyü borcun, birbaşa dövlətin götürdüyü borc səviyyəsindən də çoxdur. Yəni onları da nəzərə alsaq, az qala ümumdaxili məhsulun yarısından çoxunu artıq xarici borc təşkil edir və bu xarici borcun belə sürətlə artması gələcəkdə Azərbaycanın büdcə xərclərinə kifayət qədər böyük baskı yaradacaq. Hələ bu il təsadüfü deyil ki, ölkə tarixində ilk dəfə idi ki, dövlət borcunun idarə olunması və bir qisminin geri qaytarılması üçün büdcə xərclərinin az qala 12%-dən yuxarısı buna yönləndi. İlk dəfə idi Azərbaycan tarixində bu qədər böyük həcmdə kredit qaytarılması üçün vəsait ayrılırdı. Və bütün bunları nəzərə alsaq, Azərbaycanın kreditlərin qaytarılmasının pik dövrü hələ qabaqdadır. Yəni, təqribən 19-20-ci ildən sonra bu pik dövrü 24-cü ilə qədər olacaq və biz hər il büdcədən daha çox vəsaitin xarici borcun idarə olunmasına, qaytarılmasına, faizlərin verilməsini sərf edəcəyik. Bu da Azərbaycan büdcəsinə, Azərbaycan manatına ciddi baskılar yaradacaq gələcək illər. Sentyabrın 1-də Rusiyanın prezidenti Vladimir Putin və Azərbaycan prezidenti İlham Əliyev siyasət, iqtisadiyyat və Qarabağ məsələləri zamanı görüşdə bir çox məsələlər müzakirə ediblər. Sentyabrın 1-də günorta saatlarında Rusiya və Azərbaycan prezidentlərinin görüşü başlayıb. Kremlin mətbuat xidmətinin məlumatına görə İlham Əliyevi salamlayan Vladimir Putin deyib ki, iki ölkənin qarşılıqlı əlaqələri strateji tərəfdaşlıq xarakteri daşıyır. Ötən il ticarət dövriyyəsinin artışı 34% təşkil edib. Bu ilin birinci yarısında isə mülki təyinatlı məhsul satışının həcmi 20% artıb. Təbii ki, bizim həmişə müzakirə edəcəyi mövzularımız var və şadam ki, dəvətimizi qəbul etdiniz və bu gün Rusiyaya gəldiniz deyə Putin bildirib. Cavabda İlham Əliyev deyib ki, iki liderin görüşləri ikitərəfli münasibətlərə dinamizm bəxş edir. Biz də bütün sahələrdə əlaqələrimizin inkişaf səviyyəsindən məmnunuq. Münasibətlər mükəmməl şəkildə çox effektiv inkişaf edir. Siyasi dialoq fəaldır. Ticarət dövriyyəsinin artdığını qeyd etdiniz. Bu, həm də ölkəmizin iqtisadiyyatında müsbət təmayülləri, həm də iqtisadi əməkdaşlıq üçün böyük potensial olduğunu göstərir. Əminəm ki, ticarət dövriyyəsi qarşıdakı illərdə də artacaq. Biz energetika sahəsində, nəqliyyat sahəsində əməkdaşlıq edirik. Əlbəttə, bu gün biz Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin nizamlanması ilə bağlı məsələləri, regional məsələləri müzakirə edəcəyik. Odur ki, gündəlik kifayət qədər genişdir. Əminəm ki, bugünkü görüşümüz münasibətlərimizə əlavə təkan verəcək deyə İlham Əliyev bildirib. Təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmail sabiq səfir İsfəndiyar Vahabzadənin qalmaqallı müsahibəsində münasibət bildirərək kanun üçün suallarını cavablandırıb. O, qeyd edib ki, Xarici İşlər Nazirliyində erməni kadrlarının olması bir faktdır. Əks tərəfin belə deyək, əlinə keçibdir və barədə informasiya verilir. Burada çox ciddi məsələdir. Yəni ki, bilirsiniz necədir? Səfirliklər adətən hər ay informasiya göndərilir. Bəzən elə olur ki, vəziyyətdən asılı olaraq daha tez-tez informasiya göndərilir. Və bu informasiyanın əsasında Azərbaycan Respublikasının xarici siyasəti müəyyənləşir və yaxud da ki, hər hansısa bir çevik tədbirlər görülür. Siz təsəvvürün ki, bu informasiya düşür düşmənin əlinə. Bu necə düşür? Bu ən vacib məsələdir burada. Nəinki kiminsə arvadının anasının erməni olmağı. Bu məsələnin üstündən, amma təəssüf ki, müsahibədə bir ötüb keçirilir. Çox yaxşı olardı ki, gələcəkdə elə siz jurnalistlərimi və yaxud da ki, başqaları, yaxud da elə İsfəndər müəllimin özümü açıqlasın ki, bunun axırına getmək lazım idi axı. Ki, bu informasiya necə qarşı tərəfin belə də ki, əlinə düşübdür. İlham İsmailın qanunça verdiyi müsahibəsini tam şəkildə bir neçə saat sonra müzakirə saatında əməkdaşımız Elçin Rəhimzadənin təqdimatında izləyə bilərsiniz. Bizim isə bu gün olan xəbərlərimiz bu qədər. Sağ olun, salamat qalın.